Herkəsə salam. Bugün sizlərə buraxılış imtahanına düşəcək olan sınaq nümunəsindən bir neçə testi izah edəcəm. İlk öncə 9-cu testə nəzər yetirək. Choose the correct articles. Düzgün artikılları seçin. English live in England. They speak English language. İngilislər İngiltərədə yaşayır və onlar ingilis dilində danışır. Birinci nöqtədə sonra yazılan English sözü millət adını ifadə etdiyi üçün article-la işlənir. Birinci nöqtəyə görə A variantı, E variantı çıxır. Cavab qalır B, C, D. İkinci nöqtədən sonra England ölkə adı olduğu üçün article-la işlənməz. Ona görə D variantı çıxır. Cavab qalır B və C. Üçüncü nöqtəyə nəzər yetirsək, English language. Burada language sözünü görürük. Language sözü isə həmişə Z artikli ilə işləndiyi üçün B variantı çıxır, cavab qalır C variantı. 10-cu testə nəzər yetirək. Choose the word close in meaning to the underlined word. Altından xətt çəkilmiş sözə yaxın mənalı sözü seçək. Opportunity, şans, imkan, fürsət anlamını ifadə edir və bu sözün sinonimini nəzər yetirək. A variantında coast, sahil deməkdir. B variantında change, dəyişiklik. D variantında contest, yarış. E variantında challenge, çağırış anlamını ifadə edir. Cavab qalır C variantı. Chance, şans, imkan, fürsət kimi tərcüm olunduğu üçün opportunity sözünə yaxın mənalıdır. 11-ci testə baxaq. Choose the correct variant. Düzgün variantı seçin. Bu test ismin yəlik halı ilə bağlıdır. Bildiyimiz kimi ismin yəlik halı tək isimlərdə apostrof s, cəm isimlərdə isə s apostrofla düzəlir. Birinci testdə cheese is made from sheep's milk. Sheep tək isim olduğuna görə apostrof s-lə düzəlib və bu doğrudur. İkinci testə baxaq. She needed a few hours sleep. Burada a və sözünün qarşısında a few işlənib. A few kəmiyyət bildirən sözdür və həmişə cəm isimlə işlənir. Buna görə də a və sözü cəmlənməli idi, s apostrof olmalı idi. İkinci səhvdir. Üçüncüdə Bermuda is within today's sail from New York. Burada days sözü cəmlənib, s apostrofla işlənib, çünki qarşısında to rəqəm işlənmişdir, buna görə doğrudur. Dördüncüdə, children's pictures. Children sözü kökdən cəmlənən isim olduğuna görə biz buna s şəkilsi artıra bilmərik. Yəlik halı s apostrof deyil, apostrof s-dən düzəlməlidir. Dördüncü test səhvdir. Beşincidə, after 2 years. Burada year sözü cəmlənib, çünki qarşısında rəqəm işlənib və yəlik halı da s apostrofla düzəlib. 5-ci test doğrudur. Deməli, düzgün variantlar 1, 3, 5. Cavab qalır D variantı. 12-ci testə nəzər yetirək. 12-ci test zamanla bağlı testdir. He a new car as soon as he an old one. Cümlədə zaman bağlayıcısı as soon as görürük. Zaman bağlayıcısından sonra bitmiş zamanlar və gələcək zamanlar işlənməz. Yəni, as soon as-dən sonra ikinci tərəfdə biz bitmiş zaman işlədə bilmərik. Buna görə has sold çıxır və will sell gələcək zamanda işlədə bilmədiyimiz üçün dördüncüsü çıxır. Cavab qalır 1 və 2, yəni B variantı. İzlədiyiniz üçün təşəkkür edirəm.